İkinci şiələrin götürdüyü Quran və Əhl-i Beyt. Peyğəmbər deyir ki, insanlar sizə kağıqa əmanət qoyuram ki, onlara sarıldıqca əsla azğınlığa düşməyəsiniz. Bu əmanət Allahın kitabına itirətim Əhl-i Beytdir. Bu niyə şiələr Əhl-i Beyt seçirlər? Çox diqqət edin. Şiələrin ümumiyyətcə təbliğ üslubu Allah üzərindən deyil. Bunu hamınız bilirsiniz. Şəxs üzərindəndir. Şəxs üzərindən. Flankisi çağırır, flankisi çağırır, flankisi çağırır. Yəni Allaha çağırış yoxdur. Ona qədər diqqət edin. Fusilət surəsinin 33-cü ayəsində Allah deyir ki, İlallah. O şəxs ki, iman edib, islah əməllər edir, insanları Allaha çağırır, Allaha tərəf çağırır, Allaha sarı çağırır, ilallah. Allaha sarı çağırır. Və mən müsəlmanlardan deyən kəsdən daha gözəl söz kim deyə bilər? Yəni, insanları Allaha çağırmaq lazımdır. Nə Əliyə, nə Vəliyə, nə Məhəmmədə, nə filan kəsə, nə şeyxə, nə obrusuna, nə bu, heç kimə çağırmaq lazımdır. İnsanlar Allaha, onun kitabına çağırılmaz. İnsanlar Allaha, onun kitabına sarılsınlar. Niyə Əhl-i Beyt? Diqqət edin. İnşallah mən bu mövzulara çox xırda-xırda toxunacağım. Sadəcə geniş-geniş daha da toxunacağım. Mən xırda-xırda toxunuram. Niyə Əhl-i Beyt? Çünki bunu xristiyanlardan kopyalayıblar. Siz İncili oxuyun. Xristiyanlar İsa peyğəmbər, yəni xristiyan kimi Pavlus. Yəni xristiyan deyən kimi əslində xristiyanların peyğəmbəri Pavlus sayılır. İsa peyğəmbər sayılmır. İsa peyğəmbər deyim, İsa onların anlayışında olan İsa onların tanrısıdır. Onların peyğəmbəri isə Pavlusdur. İslamda isə elə deyil, İsa bir peyğəmbərdir. O bizdə İslamda olan İsa peyğəmbər onlardakı İsa deyil. Oradakı İsa tanrıdır. Kainat var olmazdan öncə var idi. Kainat o yaradıb, onun əli ilə yaradıb, hər şey onun vasitəsi iləndir. Allaha yalnız onun vasitəsində yaxınlaşa bilərik. Yalnız ona iman etməklə, onun zuhuruna, qayıdışına iman etməklə biz qurtula bilərik. Və sər və ilaq, yəni bunu hamısını toxunacaq. Və Allaha necə yaxınlaşmaq olar? Bizim Allahla aramızda bir vasitəsi var, o da Rəbb, insan olan. İnsan olan Pavlus çox maraqlıdır. İnsan olan İsa Məsihdir. Və yaxud Allah bədənizdə bütövlükcə Məsihdə yaşayır, yəni İsaqda yaşayır. Bunlar hamısı kopyalanıb şeylərdir. Hamısı nöqtə, virgülünə kimi kopyalanıb. Yəni Pavlus inanır ki, Allah onu xüsusi bir işə, xüsusi buna görə seçib. Ezə nə deyir? Deyir, Allah məni ana bətnimdən seçib buna görə. Ana bətnimdən seçib buna görə ki, mən bunu çatdırım sizə. Eyni ilə şeylərdə etiqat buradadır ki, yəni İmamət Allah tərəfindən seçilib, xüsusi bu işə görə. Məsələn, Pavlus deyir ki, Allah mənə bir sirr deyib. Bu sirri məndən qabaq heç kim bilmirdi. Yalnız mən bilirəm, mən sizə çatdırıram. Allah nə sirri var ki? Allahın nə bir sirri var ki? Bu eyni şey şeylər keçib Allah sirrini imamlara deyir. Bunun dərin bir şeyi də var ki, təsəvvüfçülərdir bu keçib. İnşallah təsəvvüf mövzusuna qədər toxunacağam. Gizlilərin gizlisi, belə bir lədun elimiz adı belə bir şey kəşf ediblər. Məsələn, peyğəmbərlər o elmləri bilmirlər, ancaq vəlilər bilirlər, vəlayət. Çünki ona görə həm şiələrdə, həm sünnilərdə də vəlilər, Allahın vəlilərdə olsa, kim deyirsə onlar bilmir, onlar nəbilərdən üstündür. Çünki onlar nəbilər lədun elmi bilmirlər, vəlilər bilirlər. Ona görə şiələrdə vəlayət nübüvvətdən üstündür, peyğəmbərlər, imamlar peyğəmbərlərin üstün sayılır. Ona görə xristiyanlar da deyirlər ki, İsa ən üstündür. İsa İbrahimdən üstündür. İsa İbrahimdən öncə var idi. İsa Musadan üstündür. İsa bütün bəşərdən hamıdan üstündür. Yəni Pavlusun bu etiqadları deyə ona görə məsələn Yahya peyğəmbər haqqında İncil edirlər ki, İsa gəlir Yahya peyğəmbərə deyirmiş ki, mən onun ayağının ayaqqabısının ipini bağlamağa belə layiq deyiləm. O məndən üstündür. Yəni bu üstünlük yarışladı hamısı burada. Xristiyana qapayalım. Bunların hamısına keçirəm. Sadəcə indi qısaqda toxunmaq istəyirəm ki, niyə Quran və Əhl-i Beyt dedi? Deyirlər daha doğrusu. Çünki Əhl-i Beyti tanrılaşdırmaq üçün. İndi yox, biz Əhl-i Beyti tanrılaşdırmaq üçün. Yalandırsınız, iftira atırsınız. Eyb yox. Qoy indi hələ ki, iftira desinlər. İnşallah mən o bəşər peyğəmbər mövzusuna çatanda mən orada sizə göstərəcəm. İftira mı atıram, yoxsa Allah İsa peyğəmbər haqqında xristiyanların uydurduğu nağıllara Quranda cavab verir ki, xeyr, belə deyil.
Şiyələr eynisini təkrar uydurur. Bu boş yerə deyil. Ona görə Allah Taala Maide suresinde 116. 117. İsa Peygamberin qiyamətlə bağlı pasajında deyir ki, Allah deyəcək, ey Məryəm oğlu İsa, sən mi insanlara Allahın ardında məni və anamı iki tanrı edin, dedin? Bu söz boş yerə deyil. Bu söz boş yerə deyil. Bunu inşallah toxunacağım. Məsələn, xristiyanlarda İsa Peygamber dünyasını dəyişəndə nə bilim, dağlar yarılır, daşlar yarılır, nə bilim, nə olur. Belə də şəhərlərdə də eləncədədir ki, inşallah ora gələndə, yəni, onları hamısı sizə göstərəcəm. Sadəcə qısa-qısa toxunuram ki, göstərəcəm sizə ki, İmam Hüseyin Kərbalada şəhid olanda Peyğəmbər Əli, Fatimə, bütün Peyğəmbərlərin ruhları gəlmişdir ora. İllə xristiyanlar da Peyğəmbər müqəddəsləndi ruhları gəldi ora. Yəni, bu hamısını kopyalamış, onu da Quran var Əhl-i Beytə ki, Əhl-i Beyti tanrılaşdırmaq üçün. Yenə deyirəm, indi hələ ki deyə bilər, yox, tanrılaşdırmaq. Onun üzərinin hamısını bir məsələ göstərir. Sadəcə qısa-qısa üzərindən keçirəm. Kökən budur. Yəni, xristiyanlardan kopyalandı. Ona görə Hədid Sürəsi 16-cı ayəsində Allah deyir ki, inanların qəlbləri Allahın mesajı haqda nazil olan yumuşalmasının vaxtı gəlib çatmadı mı? Onlar özlərindən əvvəlkilər kimi olmasınlar. Onlar üzərindən zaman keçən kimi qəlbləri Allahın mesajına qarşı sərtləşmiş və onlar fasiq olmuşlar. Yoldan çıxmışlar. Yəni, bunu göstərir ki, bu ümmət əvvəlkilər oyuna düşəcək. Xeyri yoxdur. Düşməlidir. Bu hamısına belə yalıb. Məsələn, Azə İsra Suresinin 73-cü ayəsində baxın. Deyir, onlar sənə Qurandan başqa bir şey Allaha aid etməyi istəyirlər. Deyirlər ki, başqa şey Allaha aid elə. Deyir, əgər bunu aid eləsən, onlar sənin özünə xəlil tutacaqlar. Yəni, iz bıraxan, yol tutan. Amma deyir, sən bunu etsən, mən sənə iki qat əzab verəcəm. Diqqətən, Allah icazə vermir bir xırda bir şey belə ki, Allaha aid eləsən. Ona görə, məsələn, Ərəf Suresinin 33-cü ayəsində baxın, orada haramlar sayılır, gizli və aşkar haramlar olmaz, Allah adına yalan danışma olmaz, Allah haqqında heç bir dəlil nazil etməli bir şeyi Allaha aid etmək haramdır. Yəni, bunun ikinci bir variantı yoxdur. Allah haqqında heç bir dəlil nazil etməyib. Sən necə deyə bilərsən ki, bunu Allah deyib? Və məsələn, istəyir sünnisini, istəyir şiəsindən soruşur, hansı hədisi? Hədis Allahın kəlamıdır da. Pavlus nə demişdi ki? İnşallah bu mövzuya gəlsin. Pavlus nə deyir ki? Cəmaat deyir, mən şükür edirəm ki, siz mənim sözümü Allahın sözü kimi qəbul edirsiniz. Buna qeyri-adi şey, bu qıraq bir insan kəlamı kimi baxmadınız. Mənim sözüm Allahın sözüdür. Bu xristianlar niyə bu günə qaldılar? Niyə Allah dönə-dönə tənbih eləyir onları? Niyə Allah yahudilərə, xristianlara dönə-dönə tənbih eləyir? Çünki onlar bu nağıllara inandıqları üçün, onlar bu nağılları baxmadığı üçün, doğrusunu, yanlışını ayırmadığı üçün qatdılar bir-birinə. Bu əvvəlkilər də belə olmuşdu. Onlar nə edirlər? Yahudilər, xristianlar. Götürdülər Allahın kitabına, şərh yazdılar, o şərhi saldılar kitabın içinə. Bizimki də sala bilmədiyi üçün ayrıca yazdılar. Sala bilmədiyi üçün ayrıca yazdılar. Bu mövzulara gələcəm inşallah, bunu başqa mövzulara. Sadəcə qısa-qısa toxunmaq istəyirəm budur.